İsrail İranı vurur. Bu barədə ABS telekanalı məlumat yayıb. Məlumata görə İsrail İran ərazisinə raket zərbəsi endirib. Qeyd edək ki, ABS agentliyi belə bir xəbəri ABŞ-dakı mənbəyə istinadən yaydığını açıqlayıb. İsfahan şəhərində İsrailin İran ərazisinə zərbə endirməsi xəbəri yayıldıqdan sonra hava limanında partlayışlar baş verib. Bu barədə isə Əl-Cəzairə telekanalı xəbər tirajlayıb. İsfahan hava limanı yaxınlığında partlayışlar baş verib. Həm də İran ordusunun Haşdam Şeşəri hava bazası dağılıb. Əl-Cəzairə telekanalının rəsmi Telegram kanalı xəbər verib.